Əslində bu cənin məğlubiyyətinin təməli Türkiyə Rusiyanın hərbi təyərin vurmağından başladı. Bax. Bəli, Ruslara bəli. dilləri naça alancsa. Bəli, bəli. Bax orda başlandı. Bəli. Çünki o təyərə vurulanda 2-3 dəfə xəbərdarlıq edəndə Putin onda bir süz necə idi? Belə Ümumiyyətlə kim mənim qabağıma çıxa bilər ki? Bax belə sözsüz mən Gürcüstan hafilən ha hər şey yerində, Kırımı da almışam belə. Heç kim də mənimə, həm də məndən qorxur. Belə yerəm Almaniya mən tərəfimdə də, belələr Fransa mən tərəfimdə, Venesuela orada da Suriyaya gedmişəm, baş əsədə qoymuşam. Qatardan o gələn qaz kəmərlərinin önünü almışam. Türkmənistan ha, Ərüzbəystan, Qazaxstan filan, hər şey hamısı belə idi bu adam. Və bu məqamda Türkiyə o təyərənə vuran da bütün dünya söyrüldü Putinə də. Çoxsa tərəvi vurdular. Hər bütəyərə vuruldu. Bu bu böyük hadisədir. Çox böyük hadisədir. Yəni Rusiyanın heç hə əsərinin heç bir hərbi tərəsinin vurammazdı. Bu mümkündür. Bu çepay idi, bu, bu müharibə idi. Vuruldu. Hamı üzün çördü Putinə ki, indi bu kəskin cavab verəcək. Putin nə deyədi? Putin dedi ki, mən onlardan xiyar almayacağam, pomidor almayacağam və arxamdan zərbə vurdular. Mən turistləri göndərmişəm. Bəli, orada hər şey məhəmm oldu. Məlum oldu. Əsasən də Türkiyə üçün məlum oldu. Mm -hmm. psixoloji durumunda e, böyük problemlər olan insanlar siz kimi dəlxanlıq edir. Bax qapına sözsüz Çingizxan çıxacaq. Bu qapına sözsüz Atilla çıxacaq. Bu qapına sözsüz oradan görsən. Bağırova kimi çıxacaq. Orda hamsı var. Amma onlar o xəstəxanada bir adamdan qorxurlar, bir adamdan. O adam ya bunu səqışqançımdır, qasib kimi ki e, çarpayının altına. O adam e, Putin, Çün, Erdoğan. Mm -hmm. Bəli. Hatta. Bəs görmürsüz bir dəfə onun əleyhinə danışmır, Türkiyəli, bax. Aha, kişi adamdır deyir ona yerdə. Aytdı kişi adamdır tərifi ilə onu. Səsinin üstündə dayanır deyir. Çünki yox, o həmin o dəlidir. O ondan Hı. qorxur. O bir adamdan qorxurdu indiyə qədər. Qalanlar hamısı, əslində, dəlillər içində qorxmurlar axı. Ağır da hiss eləmirlər, hə? Doğru. O qorxurdu ondan, çünki təyərisi də vuruldu. Mən demirəm, Səfiri də kimsə belə bir öldürdü, amma Səfiri canlı efirdə öldürüldü. Suriyada onun ordusunun burnu əzildi. Həqiqətən də ondan qorxurdu. İndi baxın, Türkiyə boğazı bağlayıb Ən böyük zərbə odur bu Rusiyə üçün. Öz üzərindən hava məkanını Rusiyə üçün Suriyaya tərəfə də, Suriyadan bu tərəfə də bağlayıb. Biz sizə Rus Suriyadan çıxdı. Bütün o bazlar İrana verilib. Bəşərləsad da gedəcək birazdan. Özü böyük bir yarmışla gedəcək. Düzdür. Ona görə bu Türkiyənin əleyhinə, hətta Qara Qaba məsələsində də gördünüz bir kəlmə söz danışa bilmədi. Hansı ki, bilirdi ki, Qara Qaba Azərbaycanın qələbəsi Rusiyanın məğlubiyyətinin təməllidir, yoxdur davamı idi burada. Hı -hı. Bizdəki qənimətlər parkında bizə Ərdoğan ə Tbilisi-dən də yanıp bizim dövlət başçısına yanaşıdığını, keçirdiyi rus ə, ordusunun, rus ə, silahının əzilmiş formada paradıdır. Bularamsa onun axı məğlubiyyətidir. Bunu biz istəsəydik, istəməsəydik belə qəbul edə bütün dünya da belə deyir.